Hazırda ise yanımızda Musa Əsgər oldu. Musa, ümumi hazırlıq necə gedir? Ümumi hazırlıq yaxşı gedir. Əvvəl fiziki məşqlər elədik, indi taktiki məşqlərə keçmişik. Yaxşı gedir. Bilirdik ki, Nefti 2-dən əsas heyətə yüksəlmişsən. Ümumilikdə, yəni Kəpəzdən də oyuna meydana çıxdın, ardınca Keçidən oyunda şans aldın. Ümumilikdə bunu necə dəyərləndirsən? Yəni görürsənmi özünü gələcəkdə əsas heyətdə daha da möhkəmlənmək üçün? İnşallah yaxşı olar. Məşqçilər şans verir. Biz də şansdan yararlanmaq istəyirik. Məşqlərdə özümüzü göstəririk. Məşqçilər də şans verər inşallah gələn oyunlarda da. Qarşıda Sabahilə görüş var. O rəqibi necə dəyərləndirirsən? Neftin şansları səncə nə qədərdir? Hər oyuna qələbə üçün çıxırıq. Oyuna da qələbə üçün çıxacağıq. İnşallah qələbə qazanarıq.